Salam əziz uşaqlar, hər birinizi xoş gördük. Bu gün sizlərə 22 fevral OTK-nın 9-cu siniflər üçün olan buraxılış sınav imtahanının sualları izah edəcəm. Başlayırıq 31-ci sualdan. A 3/3 vurulsun 4/4 vurulsun 5/5 və B ədədi 20 üstü mənfi 4 olarsa AB hasilini tapın. Bu ədədlərin hasilini tapmaq üçün A ədədi sadə vurğuların qüvvəti kimi yazılıb. 3/3 vurulsun 4/4 vurulsun 5/5. Biz bu hasili rahat tapmaq üçün 20 ədədində sadə vurğuların qüvvəti kimi göstərək. 20 deməli 4 vur 5 deməkdir. Burada yuxarıda 4 və 5 olduğu üçün 4 sadə vurğulara ayırmasaq da olar. 20 üstü mənfi 4. 4 vur 5 kimi yazdıqdan sonra hər birinin üstündə qüvvətində mənfi 4 yazaq. Çünki 20 üstü mənfi 4-dürsə bu həm mənfi 4-ə aiddir, həm də ki 5-ə. İndi AB ədədlərinin hasilini tapmaq üçün uyğun vurğuları bir-birinə vuraq. 3-ə uyğun vurğu yoxdur, olur 3/3. Vurulsun 4/4'ü 4 üstü mənfi 4'ə vuranda olur 4/0. Vuranda qüvvətləri toplayırıq. 5 üstü 5'i 5 üstü mənfi 4'ə vuranda alınır 5/1. Bərabərdir. 3 üstü 3 27. 4 üstü 0 1. 5 üstü 1 5. Cavab 27 vur 5 135. Deməli B variantı. 32-ci sual. 32-ci sualda deməli m parametrinin hansı qiymətində mx kvadrat üstəgəl 2x üstəgəl 15 çıx m çoxhədisinin sərbəst həddi 3-ə bərabər olar. Bunu soruşur bizdən. Çoxhədinin sərbəst həddi nə deməkdir? Əgər çoxhəddə dəyişən yoxdursa, ora sərbəst hədd sayılır. Bu da kvadrat küçədlidir. A əmsalı m ilə verilib, yəni parametrlə B 2-dir. C sərbəst hədd burada deməli 15 çıxılsın 3m. Bu sərbəst hədd sayılır, çünki yanında dəyişən yoxdur. Bəzi uşaqlar burada m-i qarışdırır, dəyişən kimi qəbul edir. Yox. Bu ifadədə dəyişən ancaq x-dir. M parametr sayılır. Sərbəst hədd 3-ə bərabərdir. Yəni 15 çıxılsın 3m 3-ə bərabərdir. 15 çıxılsın 3m bərabərdir 3. Bu tənlikdən m-i tapsaq, mənfi 3m bərabərdir 3 çıx 15 mənfi 12. M də bərabərdir 4 olacaq. Doğru cavab Y variantı. Növbəti 33-cü sualda nə soruşur bizdən? Deməli, funksiyanın qrafikinin təpə nöqtəsinin koordinatlarını tapın. Deməli, bu funksiya kvadratik funksiyadır. Kvadratik funksiyanın qrafiki paraboladır. Parabolanın deməli, düsturu təpə nöqtənin koordinatları ilə verilib. Biz də bilirik ki, parabolanın düsturu təpə nöqtənin koordinatları ilə ümumi forması belədir. A vurulsun x minus m kvadrat plus n. Burada parabolanın təpə nöqtəsi m, n parabolanın təpə nöqtələrini göstərir. Burada da baxırıq ki, m-in əvəzinə 2 yazılıb, n-in də əvəzinə 3 yazılıb. Deməli, bu parabolanın təpə nöqtəsi 2 və 3 nöqtələrdir. 2, 3. Doğru cavab A variantı. 34-cü sual. 6 kiloqram konfetin qiyməti 48 manat olarsa, 9 kiloqram eyni növ konfetin qiyməti neçə manatdır? 6 kiloqram 48 manatdırsa, deməli bunun 1 kiloqramının qiyməti olacaq 48 bölünsün 6. Demək 8 manata düşür 1 kiloqramı. 9 kiloqram eyni növ, yəni eyni qiymətdə olan neçə manat olacaqsa 8 vur 9 bərabərdir 72 manat. Bu hardasa 4-cü sinif səviyyəsində olan bir sual idi. Doğru cavab B variantı oldu burada. Növbəti sualımız 72. 72-ci sual. Burada ədədin hissəsinin tapılmasına aid sualdır. 5-ci sinif, hardasa 4-cü, 5-ci sinif suallarıdır. Deməli, 72 ədədinin 8-də 3 hissəsi. 72 ədədinin 8-də 3 hissəsi tapmaq üçün 72-ni 8-ə bölüb 3-ə vururuq. 72-ni 8-ə bölüb 9, 9 üçün 27. Doğru cavab A variantı. 36-cı sualda 2 toplananın birinə 7 digərinə mənfi 3 əlavə edilərsə, cəm necə dəyişər? Yəni aşağıda variantlara uyğun necə dəyişdiyini müəyyən etməliyik. Toplananın birinə 7, o birisinə mənfi 3 əlavə etdikdə bilirik toplananlar artanda cəm artır, azalanda azalar.
Ədədin üzərinə 7 əlavə olunub, sonra da -3 əlavə olunub. Deməli, ümumilikdə 7-nin üstə -3 gələcək. Ümumi toplananlara deməli 4 əlavə olunub. Bu deməkdir ki, cəm 4 vahid artar. Bu da oldu Y variantı. Növbəti sual deməli irrasional ifadələrə aiddir. 8-ci sinif mövzusudur. İrrasional ifadələri də sadələşdirmək üçün yaxşı olar ki, bu ifadələri kökləri irrasionaldan azad edək. Bunun üçün demək biz surət və məxrəci hansı yerdə vursaq kökdən azad olunar? Baxırıq ki, 1,6, 2,5, 3,6. Əgər bu 1,6 yox 16, 25, 36 olsaydı bu ədədlərdən biz rahat kök çıxarda bilərdik. Yəni bunu 10-a vursaq, kök altı 10-a vursaydıq rahat kök çıxarda bilərdik. Ona görə kəsirin əsas xassəsinə görə surəti kökdə 10-a vururuqsa, məxrəci də kökdə 10-a vuraq. Görək onda hansı ifadəni alacağıq? Surətdə alınır kök altda 16. Üstə gəlinsin kök altda 25. Plus kök altda 36. Məxrəcdə 2 kökdə 2-ni kökdə 5-ə vuranda eləyir kökdə 10. Bir də kökdə 10-a vuranda olacaq kökdə 100. Üstə gəlinsin, yenə də kökdə 10-u kökdə 10-a vuranda bu da eləyəcək kökdə 100. İndi bu ədədlərin hər birindən kök çıxır və ədədlərdən kök çıxartmaqla ifadəni biz tam sadələşdirə bilərik. 16-dan kök çıxır 4, 25-dən kök çıxır 5, 36-dan kök çıxır 6. Məxrəcdə 100-dən kök çıxır 10, 2-yə vurduq 20. Üstə gəlinsin, yenə də 100-dən kök çıxır 10. Deməli, bu kəsirin qiyməti bərabər oldu. Məxrəc 30, surət 15. Bunu da ixtisar eləsək, alarıq 2-də 1, yəni 0,5. Doğru cavab D variantı. Növbəti sualımız olacaq. Deməli, 38-ci sual. Çevrəyə aiddir. 9-cu sinifdə keçirilən bir mövzudur. AMB, deməli, bu qövsləri göstərək burada. Çevrə deməli 3 qövsə bölünüb. AMB, BNC və CKA. Uzunluqların nisbəti 2, 3, 4 nisbətindədir. Uzunluqların nisbəti hansı nisbətdədirsə, deməli dərəcələr də eyni nisbətdə bölünür də. Çünki çevrənin uzunluğu 2πr, qövsün uzunluğu da n bölünsün 360 vurulsun 2πr düsturuyla hesablanır. Yəni qövslər böyüyəndə çevrənin deməli bucaqlar da böyüyür, dərəcələr də böyüyür. Ona görə bütöv çevrə 360 dərəcə olduğu üçün 2, 3, 4 nisbətində də bölündüyü üçün yazırıq 2K, üstə gəlinsin 3K, üstə gəlinsin 4K bərabərdir 360. Buradan alırıq 9K bərabərdir 360. K da bərabərdir 40. K bərabər 40. Deməli bu qövs 2K idi. 2-ni 40-a vuranda bu qövs 80 dərəcə oldu. Bu qövs 3K idi. 3-ü vurduq 40-a, elədi 120 dərəcə. Və aşağıdakı qövs 4K idi. 4-ü vurduq 40-a, elədi 160. Və bizdən istədiyi BAC bucağı idi. BAC. BAC bucağı 120 dərəcəlik qövsə söykəndiyi üçün həmin o 120 dərəcənin yarısına bərabərdir, yəni 60 dərəcə. Doğru cavab olacaq Y variantı. Növbəti sual 39-cu sual çoxluqlara aiddir. Bu da çoxluqların birləşməsi, kəsişməsi, çoxluqların xassələri 6-cı sinif mövzusuna aid olan bir sualdır. Deməli, soruşur bizdən ştrixlənmiş hissədə olan elementlərinin cəmi. Ştrixlənmiş hissə bu hissədir. Yəni A çıxılsın B deməkdir. A və B çoxluğunun fərqi deməkdir. Mənası da odur ki, A-da olub B-də olmayan elementlər deməkdir. Bunu rahat həll etmək üçün birinci ortaq elementləri seçməliyik. Məsələn 2 burada da var, burada da var. 3 burada da var, burada da var. Ortaq elementləri seçdik. Sonra 5 var burada, burada da var 5. Digər ədədlər heç biri deməli B-də yoxdur. A-da olub B-də olmayan elementlər. Demək hansılar oldu? 1, 4, 6. Bizdən də elementlərin cəmini istəyirdi. Bunların da cəmi elədi 11. Bərabərdir 11. Bizdən istədiyi bu idi.
ştrixlənmiş hissəyə düşən elementlərin cəmi, yəni 1 + 4 + 6 11. Doğru cavab A variantı. Növbəti sual olacaq 40-cı sual. 40-cı sualda deməli 8-ci sinif mövzusuna aid bir suallardır. Kvadrat düzəltinin vuruqları ayrılması və kəsirlərin toplanması, irrasional ifadələrin ümumiyyətlə rasional ifadələrin sadələşdirilməsinə aid bir misaldır. Kvadrat düzəltinin vuruqları ayırmaq üçün əgər Viet teoremini şagird rahat tətbiq edə bilirsə, bu çalışmaları sərbəst həll edə bilər. Viet teoremində deyilir, köklər cəmi 5 olmalıdır, yəni əks işarə ilə ikinci hədd əmsalı, hasili isə 6 olmalıdır. Deməli, bizə lazım olan ədədlər hansıdır? Cəmi 5, hasili 6 olan ədədlər. Bu da 2 və 3-dür. Deməli, bu tənliyin kökləri 2 və 3-dür. Ona görə bu surətin vuruqları ayrılanda olacaq x minus 2, x minus 3. Məxrəcin olduğu kimi yazırıq x minus 3. Keçirik ikinci kəsrə. İkinci kəsrin surəti x kvadrat çıx 2x çıx 8. Eyni qaydanı burada tətbiq eləsək, deməli toplayanda 2 eləsin, buranda -8. O da 4 və -2 ədədlərdir. Toplayanda eləyirik 2 əks işarə ilə. Hasili -8 sərbəst ədəd verir. Bunu da vuruqlara ayıranda deməli yazacağıq x minus 4, x minus -2. 2 dənə mənfi olduğu üçün bu plusa çevrilir. X plus 2. Məxrəcində də yenə x plus 2. Bu kəsirlərin baxın x minus 3'lər ixtisar gedir. Burada da x plus 2'lər ixtisar gedir. Bərabərdir. Birinci kəsirdə qalıb x minus 2. İkinci kəsirdə qalıb x minus 4. Bunları da toplayanda biz alırıq x-ləri toplasaq 2x -2 ilə -4'ü də toplayanda -6. 2x minus 6 doğru cavab D variantı. Qırx birinci sualda deməli iki tərəfi 8 və 9 sm olan üçbucağın perimetrinin ala biləcəyi tam qiymətlərin sayını tapın. Bunun üçün biz üçbucaq bərabərsizliyindən istifadə etməliyik. Bilirik ki, üçbucağın tərəfləri istənilən ədədlər ola bilməz. Bunun üçün bir qayda var. Bu da adlanır üçbucaq bərabərsizliyi. Belə bir üçbucaq çəkək. Tərəfləri olsun 8 və 9. Üçbucaq bərabərsizliyində deyilir ki, üçbucağın istənilən tərəfinin uzunluğu qalan iki tərəfin fərqindən böyük, yəni 9 çıx 8-dən böyük. 9 çıx 8 edir 1. 1-dən böyük. Cəmindən isə kiçik. Yəni 8/9 17-dən kiçik. Bu üçbucağın üçüncü tərəfinin ala biləcəyi qiymət. Ancaq bizdən istədiyi nədir? Perimetrini ala biləcəyi qiymət. Perimetr də üçbucağın tərəflərinin cəmi deməkdir. Ona görə birinci 1 ilə hesablayaq perimetri. Tutaq ki, tərəf 1 olarsa, təbii ki, 1 daxil olmayacaq. Bəzən uşaqlar burada qarışdırır. Bir üçbucağın tərəfi deyilsə perimetrdə niyə götürürük? Perimetrdə də aldığımız qiyməti o aralığa daxil eləməyəcəyik. 1 plus 8 9, 9 üstə gəl 9 18. Deməli 18 bu tərəfdə olmalıdır. 8 üstə gəl 9 17, bu da 17 34. Deməli perimetri olacaq 18 34 arasında. 18 və 34 ədədləri arasında. 18 və 34 ədədləri özləri daxil deyil. Tam qiymətlərin sayını. Bu tipdə aralığa daxil olan tam ədədlərin sayını tapmaq üçün ədədləri bir saymağa ehtiyac yoxdur. Deməli aralığa bu sağdakı və soldakı, yəni sərhəddəki ədədlər heç biri daxil deyilsə, sağdan solu çıxıb sonra da 1 çıxırıq. Yəni 34 çıx 18 qalır 16. 16-dan da 1 çıxırıq. Qalır 15. 34 çıx 18 çıxılsın 1. 16-dan da 1 çıxdıq 15. Deməli bu aralığa düşən tam ədədlərin sayı 15 dənədir. Doğru cavab C variantı. Növbəti 42-ci sual. 42-ci sualda nə soruşur? Kvadrat tənliyinin köklər cəmi. Bu da kvadrat tənliyidir, ancaq natamam kvadrat tənliyidir. Viet teoremi fərqi yoxdur. Tam kvadrat tənliklərə də aid eləmək olar, natamam kvadrat tənliklərə də aid eləmək olar. Köklər cəminin düsturu bir daha xatırladaq ki, deməli kvadrat tənliyin köklər cəmi düsturu Viet teoreminə görə x1 üstəgəl x2 mənfi b bölünsün adır. Köklər hasili isə x1 vur x2 c bölünsün a. Bunu istənilən tənlikləri tətbiq etməklə
tənnin köklər cəmi və köklər hasilini tapa bilərik. Bizdən tənnin köklər cəmini istəyir. Yəni mənfi b bölünsün a. x1 üstəgəl x2 mənfi b. Yəni 6-nın əks işarəsi. Mənfi 6 a əmsalda 2-dir. Bölgü 2-yə elədi mənfi 3. Doğru cavab A variantı. Növbəti sualımız 43-cü sualdır. Modul bərabərsizliyə aiddir. Bu da 8-ci sinifə aiddir. Demək olar ki, sualların əksəriyyəti 8-ci sinifdə keçirilən mövzulara aiddir. Bunu necə həll edirik? Deməli, modul bərabərsizliyinin neçə tam həlli var? Ədədin modulu, x ədədinin modulu 4-dən kiçikdir. Əgər ədədin modulu 4-dən kiçikdirsə, ədədin modulu ədədin 0-dan olan məsafəsidir. 0-dan yəni 4 vahid olan məsafədə olan ədədlərdən söhbət gedir. Bura x özü daxil deyil. Yəni -4 və 4 aralığına düşən ədədlər. -4, 4 aralığında olan ədədləri istəyir. Bərabərsizliyin neçə tam həlli var? Burada da bayaq dediyimiz qayda ilə tətbiq eləsək, -4, 4 çıx -4 eləyir 8. Bu ədədlər özləri daxil deyil. Ona görə birində çıxırıq. Qalır 7. B variantı. Növbəti 44-cü sualımızda düzgün M bucaqlının daxili bucaqlarının cəmi xarici bucaqlarının cəminə, daxili bucaqlarının cəminin xarici bucaqlarının cəminə olan nisbətini tapın. Bu sual 9-cu sinif sualdır. Qabarıq çoxbucaqlının daxili bucaqları və xarici bucaqlarına aid olan bir sualdır. Daxili bucaqların cəmi bilirik ki, 180 vurulsun n çıxsın 2 düsturu ilə hesablanır. Yazırıq surətdə 180 vurulsun n çıx 2. Bu qabarıq çoxbucaqlının daxili bucaqların cəmi üçün düsturdur. Xarici bucaqların cəminə olan nisbətini tapın. İstənilən çoxbucaqlının da xarici bucaqların cəmi 360 dərəcədir. 180 ilə 360-ı ixtisar eləsək, məxrəcdə qalır 2. Surətdə də qalır n-2. Cavab olur hansı variant? C variantı. Növbəti sualımız 45-ci sual olacaq. 45-ci sualda görək nə deyir? Deməli 45-ci sual bucağa aiddir. Bu da 8-ci sinif mövzusuna aid sualdır. Tədris proqramında 8-ci siniflərdə bu aylarda keçirilən mövzulara aiddir. Deməli, üçbucağın sahəsi verilib 120 sm²-dır. BM, CN medianları K nöqtəsində kəsişir. Gördüyümüz bu K nöqtəsi medianların kəsişmə nöqtəsidir. Ştrixlənmiş hissənin sahəsini tapın. Deməli, üçbucağın 2 dənə medianı çəkilib. Biz bilirik ki, median üçbucağı sahələrini bərabər hissələrə bölür. Ona görə biz buradan bu 3-cü medianı da çəkək. 3-cü medianı da çəkək. 3-cü medianı da çəksək, olsun üçbucağın 3-cü medianı. Biz bu 3-cü medianı çəkməklə üçbucağın sahəsini deməli biz böldük 6 bərabər hissəyə. Qaydada var ki, üçbucağın medianları üçbucağın sahəsini 6 bərabər hissəyə bölür. Sahələri bərabər olan 6 dənə üçbucağa ayırır. Deməli, burada ümumi sahə 120-dirsə, deməli, hər bir üçbucağın sahəsi olacaq S bərabərdir. Hər bir üçbucağın sahəsi 120-ni bölürük 6-ya. Hər bir üçbucağın sahəsi olur 20. Bizdən ştrixlənmiş hissənin sahəsini istəyir. Ştrixlənmiş hissədə də görürük 2 dənə üçbucaq alınır. Hər bir üçbucağın sahəsi 20-dirsə, 20 plus 20 olacaq 40 dərəcə. Deməli, bu ştrixlənmiş hissənin sahəsi 40 dərəcə olacaq. Doğru cavab Y variantı. Növbəti 46-cı sual. 46-cı sual, bu da 9-cu sinif proqramına aid olan bir mövzudur. Mərkəzi O nöqtəsində olan çevrədə AB, AC toxunanlardır. Əvvəla burada toxunanların xassələrini biz bilməliyik ki, çevrə xaricindəki nöqtədən çevrəyə çəkilmiş toxunanlar bərabər olur. Deməli, AB AC-yə bərabərdir. Və toxunan və radius arasındakı bucaq bilirik ki, 90 dərəcədir. Bura 90 dərəcədir, bu da 90 dərəcədir. Bu tərəflər də bir-birinə bərabərdir. Bu bucaqlar da 90 dərəcədir. Aydın görünür ki, bu fiqur kvadratdır.
İki tərəfi bərabərdir. Bucaqlar da 90 dərəcədir. Deməli bu fiqur olacaq kvadrat. Bizə də nə verilib? AB 8. AB 8 isə bu kvadrat olduğu üçün bunun bütün tərəfləri 8 olacaq. Bizdən də dördbucaqlının, yəni bu kvadratın perimetrini istəyir. P də bərabərdir 8 vurulsun 4, 32. Baxaq növbəti sualımıza. Növbəti 47-ci sualdır. 7-ci sinif mövzusudur. Deməli, həndəsənin əsas anlayışları. Paralel düz xəttlər, paralel düz xəttin kəsənlə kəsişməsi. Bu xassələri biləndə şagird bu çalışmaları sərbəst həll edə bilər. Deməli, burada fikir vermək lazımdır. A, B, A, B-yə paraleldir, B, C-yə paraleldir. A, kiçik bu hərflə işarə olunan A düz xətti. Bu B düz xəttinə paraleldir, C düz xətti də paraleldir. Təkrar deməli, B düz xəttinə paraleldir. Yəni o deməkdir ki, bu üçü də bir-birinə paralel olan düz xəttlərdir. Yəni paralel olan düz xəttlərdə alınan bucaqları da biz burada bilməliyik. Burada verilən bucaqlara baxaq. KAB 100 dərəcə, KAB. Deməli bu bucaq 100 dərəcədir. Bu bucaq 100 dərəcədirsə, bu bucağı biz tapa bilərik. Bu bucaq 100 dərəcəlik bucaqla daxili bir tərəfli bucaqlar sayılır. Ona görə bu bucaq olacaq 80 dərəcə. Sonra hansı bucaq verilib? CDP. CDP. Bu bucaq dərəcə ölçüsü, rəngi dəyişək. Bu bucağın dərəcə ölçüsü verilib. Neçə dərəcədir? 120. Bu bucaq 120 dərəcədirsə, onda bu bucaq da həmən 120 dərəcəlik bucaqla daxili bir tərəfli bucaqdır. Daxili bir tərəfli bucaqlarında cəmi 180 dərəcədir. Bura 120 olanda burada olacaq 60 dərəcə. Deməli biz aşağıda görünən bu balaca üçbucağın, CYB üçbucağının 2 dənə bucağını bilirik. 60, 80. Bizdən CYB bucağını, yəni təpə bucağını istəyir. Təpə bucağını da tapmaq üçün üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. 60 ilə 80-in cəmi elədi 140 dərəcə. Üçüncü bu CYB bucağını tapmaq üçün də 180-dan 140-ı çıxırıq. Alınır 40 dərəcə. Demək, bizdən istənilən CYB bucağının dərəcə ölçüsü 40 dərəcəymiş. 48-ci çalışmada Əbu Bəkirə aid olan bir çalışmadır. A və B natural ədədlərin ortaq olmayan sadə qrupların hasili C-dir. Əkob 3A, 3B bölünsün Əbob 2A, 2B vurulsun 1/3C ifadəsinin qiymətini tapın. Bunun üçün Əbobun, Əkobun belə bir düsturlarından istifadə edə bilərik. Əkob AB üçün belə bir düstur var. Onları qıraqda yazaq. Əkob AB bərabərdir kök altında ABC. C burada ortaq olmayan vuruqlardır. Əbob üçün də belə bir düstur var. Əbob AB o da bərabərdir kök altında AB bölünsün C. AB bölünsün C. Bu düsturların köməyi ilə Əkob AB-ni də tapaq, Əbob AB-ni də tapaq. Gətirək bu ifadədə yerinə qoyaq. Deməli, qara rənglə yazaq, qoy fərqli olsun. Əkob AB 3A 3B. A-nın əvəzinə deməli 3A yazılıb, B-nin əvəzinə 3B. Bunu tətbiq edəsək biz, olacaq burada. Əkob 3A ilə 3B-nin əkobu kök altında ABC. A 3A-dır. Yəni 3A vurulsun B ədədi 3B, bir də vurulsun C, ortaq olmayan vuruqların hasili. Əbobda isə bu düsturdur. AB bölünsün C, yəni kök altında AB. A 2A-nın yerinə yazılıb, B isə 2B-dir. Bölünsün C. Vurulsun 1 bölünsün 3C. Bu ifadənin qiymətini istəyir bizdən. Bərabərdir. Deməli, bu ifadəni də sadələşdirmək üçün nə etməliyik? Bir kökün altına bu kəsirləri bir kökün altına yaza bilərik. Burada surətdə olacaq, deməli, 9ABC, 9ABC. Məxrəcdə nə olacaq? Məxrəcdə 4AB böl C. Burada da yazaq 4AB bölünsün C. Vurulsun 1 bölünsün 3C. Bərabərdir. Deməli, bu kəsiri böləndə bilirik ki, ikinci kəsiri tərsinə çevirib vurmaq lazımdır. ABC
vurulsun. S qalxır yuxarı, 4AB düşür aşağı. Məxrəcə. Vurulsun 1/3C. Vurulsun 1/3 3C. Buradan da AB ixtisar gedir. AB-lər ixtisar gedir. Qalır C kvadrat. Məxrəcdə də 4 və 9. Yəni yuxarını silib burada yazaq. Deməli, bu ifadədən kök çıxardanda məxrəcdə qalıb 4-də 9. Məxrəcdə 4, surətdə 9 və C-ni vurduq C-yə C kvadrat. Vurulsun. İkinci kəsirimiz nə idi? 1/3C. 1/3C. Burada bu ədəddən kök çıxır. 9C-dən C kvadratdan kök çıxır 3C. 4-dən kök çıxır 2. Bunu da vuranda 1/3C-yə 1/3C-yə vurduqda kəsirləri ixtisar eləyəndə deməli C-ləri 3C-ləri ixtisar gedir. Yerdə qalır 2-də 1. Deməli bu ifadənin qiyməti 2-də 1-ə və yaxud kodlaşdıranda bunu 0,5 şəklində yazmaq lazımdır. Kodlaşdırmaq üçün. Növbəti 49-cu sual. Burada nə soruşur? 49-cu sualda demək tənliklər sistemidir. Tənliklər sistemindən x, y hasilini istəyir. Çox sadə bir tənliklər sistemidir. Deməli, hazır elə birinci tənlikdən x dəyişənini tapmaq olur. Birinci tənlikdən x bərabərdir 2. Gətirib ikinci tənlikdə yerinə qoyanda 2 üstəgəl y bərabər 9. Buradan da alınır y bərabər 7. Bizdən də x, y hasilini istəyirdi. Yəni 2 vur 7 bərabərdir 14. Doğru cavab 14. Növbəti sualımız 50-ci sual olacaq. 50-ci sualda deməli 50-ci sualda nədir? Moda, median, ədədi orta. Bunlar da 6-cı sinifdə keçirilən bir mövzudur. Deməli bunun üçün şagirdlər moda və medianı bilməlidir. Əvvəla ədədlərin moda, median, ən böyük fərqi tapmaq üçün diqqət etmək lazımdır ki, ədədləri ilk öncə artan sırayla düzmək. Ancaq burada məsələnin şərtində deyilir ki, ədədlər artan müsbət ədədlər sırasında düzülüb. A, B, C, D artan müsbət ədədlər sırasının ən böyük fərqi. Ən böyük fərq deyəndə biz ən böyük ədəddən ən kiçik ədəd çıxmalıyıq. Yəni D-dən A-nı çıxacaq. Ən böyük fərqimiz olacaq D çıxılsın A. Bu bizim ən böyük fərqimiz. Ən böyük fərqi bu sıranın medianına bərabərdir. Median isə ən ortada olan ədədlərdir. Burada isə ən ortada bizdə 2 dənə ədəd var. B və C. Belə olan halda medianı tapmaq üçün demək bu ədədləri toplayıb 2-yə bölürlər. Demək bu ədədlərin medianı olacaq B üstə gəl C bölü 2. Bərabər olduğu üçün bu ifadəni bərabərləşdirək və tənasüblə həll edəcək. Olacaq 2D çıxılsın 2A çarpaz vururuq bildiyimiz kimi. Bərabərdir B üstə gəlinsin C. Baxırıq ki, bizdə burada 2D çıxılsın C ifadəsi var. Bu ifadədən də həmən ifadəni almaq üçün yazarıq 2D, C-ni sol tərəfə gətirərik. Onlar çıxılsın C bərabərdir. Mənfi 2 yanı da sağ tərəfə atarıq. Onlar B üstə gəlsin 2A. Deməli, biz surətdə olan ifadənin qiymətini tapdıq. 2D çıx C ifadəsinin qiymətini tapdıq. B üstə gəl 2A bərabərdir. Gətirib bu ifadədə yerinə qoysaq, 2D çıx C-nin qiyməti biz B üstə gəl 2A tapmışıq. Yazaq yerinə. B üstə gəlsin 2A. Məxrəci olduğu kimi yazaq. 2A üstə gəl B. Görürük ki, eyni ifadələrdir. Toplananların yerini dəyişəndə cəm dəyişmir. Yəni, bu nisbət 1-ə bərabərdir. Deməli, ifadənin qiyməti 1-ə bərabərdir. 51-ci çalışmada, o da 6-cı sinifdə keçirilən bir mövzudur. Faiz, nisbət, tənasüb mövzularında keçirilir. Ədədin faizinin tapılması, faizinə görə ədədin tapılması, kəmiyyətin faizlə dəyişməsi. Burada sual kəmiyyətin faizlə dəyişməsinə aiddir. Yəni, şagird artımı faizə çevirməlidir. 50 manatlıq məhsulun qiyməti artaraq 60 manat olmuşdur. Deməli, biz əvvəlcə artımı tapaq. 50 manatlıq mal 60 manat olubsa, demək burada artım 60-dan çıxırıq 50-ni 10 manat artım olub. 10 manat artım. Əvvəlcə qiymət 50 manat idi, artım olub 10 manat. 10 manatı da 10 manat 50-nin hansı hissəsi idi? 50-də 10 hissəsi.
Yəni 5də 1 hissəsi. Bu 5də 1 hissəni də biz faizə çevirmək üçün 100-ə vururuq, olur 20%. Deməli, məhsulun qiyməti 20% artmışdır. 52-ci çalışmada ABC üçbucağında bucaq ABC, bucaq MNC-yə bərabərdir. O da 90 dərəcədir. Elə şəkildən də görünür. Yəni bu bucaq 90 dərəcədir və AM CM-ə bərabərdir. AM CM-ə bərabərdir və hər biri 5-dir. Verilən qiymətləri də üstünə yazaq. 5, bu da 5. Deməli, yarıya bölüb. Və bu da 90 dərəcə, bu da 90 dərəcədir. Bu xəttlər bir-birinə paraleldirsə, hər biri 90 dərəcədirsə, bu nə deməkdir? Yəni bu xətt bu üçbucağın orta xəttidir. Həm paraleldir, həm də tərəfi yarıya bölüb. Deməli, üçbucağın orta xəttinin qaydasına əsasən biz bura x desək, bura olacaq 2x. Çünki bilirik ki, orta xətt üçbucağın üçüncü tərəfinə paralel olub onun yarısına bərabərdir. Və bizdə şərtdə nə deyir? AB üstəgəl MN 9. AB-yə nə yazmışıq? 2x. MN-ə nə yazmışıq? X. Deməli, 2x plus x 9-a bərabərdir. Buradan alınır 3x bərabər 9. X-in 3 olduğunu tapırıq. Yəni orta xətt 3-dür. Bizdən NC parçasının uzunluğunu istəyirdi. İndi buradan Fiqor teoremi ilə də tapa bilərik də düzbucaqlı üçbucaqda hipotenuz 5, katetin biri 3, digər katet olacaq 4. Fiqor ədədləridir. Bu da NC məsafəsi 4. BC-ni bütöv istəsəydi, ortaya böldüyü üçün bu da 4, BC olacaqdı 8, 10. AB-ni də istəsəydi, yenə Fiqor ədədlərindən burada 6 olacaqdı. Deməli, biz də NC-ni istədiyi üçün doğru cavabımız oldu 4. Növbəti sualımız deməli gəlir 53-cü sual. 53-cü sual funksiya və qrafiklər mövzusuna aiddir. Xətti funksiya və onun qrafiki, xətti funksiyanın xassələrini şagird burada bilməlidir. Deməli, xətti funksiya bilirik ki, y bərabər kx plus 5 şəklində göstərilir və k müsbət olduğu halda funksiyanın qrafiki birinci, üçüncü rüblərdən, mənfi olduqda ikinci, dördüncü rüblərdən. Burada baxırıq ki, qrafik ikinci, dördüncü rüblərdən keçib və koordinat başlanğıcından yuxarı sürüşüb. O deməkdir ki, ikinci, dördüncü rübdən keçməyi bizə onu göstərir ki, deməli, k əmsalı mənfidir. Koordinat başlanğıcından yuxarı sürüşdüyü üçün b əmsalının müsbət olduğunu bilirik. Deməli, bu funksiyada k əmsalı mənfi, b əmsalı isə müsbət olmalıdır. K əmsalını göstərən ifadə burada 4m çıx 25-dir. B əmsalını göstərən isə m üstəgəl 2-dir. Bunları burada yerinə yazsaq, yəni 4m çıxılsın 25, 4m çıxılsın 25, k əmsalı kiçik 0 olmalıdır. Və b əmsalı o x koordinat başlanğıcından yuxarıda olduğu üçün böyükdür 0, yəni müsbət olmalıdır. M üstəgəl 2 böyükdür 0. Bu bərabərsizliklər sistemini həll eləsək, buradan alırıq 4m kiçikdir 25, m böyükdür mənfi 4. Buradan da m-i tapsaq, birinci tərəfdən m kiçikdir. Deməli, 25-i 4-ə böləndə 6 tam 4də 1. İkinci tərəfdən alırıq m böyükdür mənfi 2. Deməli, m-in ala biləcəyi qiymətlər mənfi 2-dən böyük olmalıdır, 6 tam 4də 1-dən, yəni 6 tam %25-dən kiçik olmalıdır. Baxaq, bizdən nə soruşur? M parametrinin ala biləcəyi natural qiymətlərin sayını tapın. Bu aralığa da düşən natural ədədlər 1-dən 6-ya qədər olan ədədlərdir. Yəni 6 dənə ədəd var. Natural ədədlərin sayını istəyir. Cavab olacaq 6. Növbəti 54-cü sual gəlir. Baxaq görək 54-cü sualda nə verilib? 54-cü məsələdə deməli, eyni bir düz xətt üzərində yerləşən ABC məntəqəsinə səyahət etmək istəyən turist A məntəqəsindən hərəkətə başlayaraq B məntəqəsinə, A-dan başlayır hərəkətə B məntəqəsinə, sonra isə C məntəqəsinə qayıdır. Cəmi getdiyi yol 40 kilometr olur. B məntəqəsindən hərəkətə başlayaraq, əks istiqamətə yəni, B məntəqəsindən hərəkətə başlayaraq A məntəqəsinə gəlir. Oradan təzədən C məntəqəsinə qayıtdıqda isə yolun uzunluğu olur 50 kilometr.
bizdən AC məntəqələri arasındakı məsafəni istəyir. Bunun üçün biz nə edə bilərik? Deməli bu məntəqələr arasındakı məsafəni bilmədiyimiz üçün bu məsafəyə x deyək, bu məsafəyə y deyək. Deməli birinci halda getdiyi yol A-dan B-yə gəlib, oradan da C-yə qayıdıb. Getdiyi yol belə olacaq. X üstəgəl y, təzədən üstəgəl y. Bu yol təzədən qayıdır axı. Bu olacaq deməli 40 kilometr birinci halda. İkinci halda isə B məntəqəsindən A-ya gəlir, oradan C-yə qayıdır. B-dən A-ya gələndə olur y üstəgəl x, y üstəgəl x. Təzədən A-dan C-yə bir dəfə qayıtmaq yenə x. Bu isə olur 50 kilometr. Bu ifadələri biraz sadələşdirsək, surətdə alırıq. Deməli, x üstəgəl 2y bərabərdir 40. Daha doğrusu birinci tənlikdə x üstəgəl 2y bərabər 40. İkinci tənlikdən y üstəgəl 2x. Yerini dəyişək, qoy dəyişənlər bir sütunda olsun. 2x üstəgəl y bu olur 50. Biz bu tənliklər sistemini tərəf-tərəfə toplasaq, alırıq 3x üstəgəlinsin 3y bərabərdir 90. Hər tərəfi 3-ə bölsək, x plus y bərabərdir alırıq 30. X plus y 30 elədi. Bu məsafə 30-dur. Buraya yazaq 30. 30-un üstə neçə gəlsək 40 olar? 10 gəlsək. Deməli, bunu başqa rənglə yazaq ki, qoy seçilsin. Deməli, bura y 10 olsa, bərabərliyimiz doğru olar da. X plus y 30 tapmışıq. 30-un üstə 10 gələndə 40 olur. Demək, y 10-dur. Y 10-dursa, ümumi məsafə x plus y-də 30-dur axı. Y-ə 10 yazsaq, x plus y-də 30-dursa, deməli AC 20 imiş ki, cəmi 30 olub. Bizdən də istədiyi A və C məntəqələri arasındakı məsafə cavab 20 kilometr. Növbəti axırıncı 55-ci sualımıza baxaq. Görək orada nə soruşur. 55-ci sual. Bu da 8-ci sinif mövzusuna aiddir. Paraleloqram, paraleloqramın iti bucağının tən böləni. Paraleloqram ABCD paraleloqramdır. DY parçası ADS üçbucağının tən bölənidir. Gördüyümüz bu DY parçası ADS daha doğrusu bucağının tən bölənidir. Tən böləndirsə, deməli bucaqları yarıya bölür. Bu bucaqla bu bucaq eynidir. Və bu bucaqda deməli bu bucaqla da nədir? Bir-birinə bərabərdir. Niyə? Çünki daxili çarpaz bucaqlardır. Bu bucaq bu bucağa bərabərdir, bu da buna bərabərdir. Deməli, bu iki bucaq bir-birinə bərabərdirsə, deməli, bu üç bucaq bərabər yanlıdır. Ümumiyyətlə, şagird bunu əzbər bilsə daha yaxşıdır ki, paraleloqramın iti bucağının tən böləni həmişə paraleloqramdan bərabər yanlı üç bucaq ayırır. Bərabər yanlı üç bucaq. Baxaq, qiymətlərdən nə verilib? AB-nin 5 olduğu məlumdur. AB 5-dirsə, paraleloqramın qarşı tərəfləri bərabər. Deməli, burada 5-dir. Bu üç bucağımız bərabər yanlı olduğu üçün, deməli, burada 5 olacaq. BY məsafəsi də verilib, bu da 3-dür. Deməli, BC məsafəsi oldu 8. Deməli, paraleloqramın tərəfləri 5 və 8-dir. Bu paraleloqramın perimetrini tapın. Perimetrin də düsturu 2 vurulsun A üstə gəl B. Yəni 2 vurulsun 5 üstə gəl 8. Cavab oldu 26. Deməli, bu paraleloqram perimetri 26-ya bərabərdir.